Azərbaycanın Xəzər dənizi sahilində yerləşən ən məşhur istirahət güşəsi olan Abranda qazlaşma işlərinə start verilib. Azərbaycanın ən məşhur turizm məkanı kimi tanınan Nabran qəsəbəsinə ilk dəfə olaraq mavi yanacaq çəkilir. Hazırda qəsəbədə qızğın iş gedir. Nabran ərazisinin qazlaşması həm turizm, həm də ekoloji cəhətdən çox əhəmiyyətli hesab edilir. Burada qazın olması qış turizminin inkişafına səbəb olacaq. Azərqaz İstisalat Birliyi məşhur Nabran yalama ərazisində yerləşən ümumilikdə 19 kəndin mavi yanacaqla təmin edilməsini nəzərdə tutub. Artıq yalama ərazisində 4 kənd tam qazlaşıb. Hazırda Nabran ərazisində olan daha 15 kəndə qaz çəkilməsi işləri sürətlə davam edir. Artıq 4-ü qazla təmin olunmuşdur keçən illəri. Bu illərdə həmən kəndlərdə iş davam edir, çox sürətli formada, yəni yaxın gələcəkdə həmən kəndlərdə qazla təmin olunacaq. Mavi yanacağın verilməsi yerli sakinlərin də sevincinə səbəb olub. Hər ev başda 2 maşın odun yanırlar. 2 maşındır, bu demək olar başda bir 13 qub. İndi fikirləşin ki, 13 qub odun bir evə, 1000 ev olsa, ona görə bu qaz çox. Meşələrə, bir də evdə qadınlara çox kömək eləyəcəklər ki, yoxsa səhər təzdən dururlar, səhər 5-də, 6-da qalma lazımdır da, Bekizadır. Məktəbə qədər uşaqlar var, zədə var. İndi yüngüldür də, təmizlikdir qaz. Ərazidə qazın çəkilişi polietilen xətlərlə və metal borularla aparılır. Həmin ərazinin isə mavi yanacaqla tam təmin edilməsi hava şəraitindən asılı olaraq yaxın gələcəkdə başa çatacaq. Ətürə Nəbiyeva, Emin Vagifoğlu, Space Xaçmaz.